Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugünden başlayarak yakın 14 günde güclü magnet kasırğası olacak. Belə ki, NASA'nın yaydığı son görüntülər Güneşin üzerindeki büyük ləkələrin olduğu ortaya çıxarıb. Sfera az xəbər verir ki, alimlerin fikrincə bu büyük Güneş partlayışlarının xəbərçisi ola bilər. Güneş ləkələrindən ibarət arxipelaglar yerdən 15 dəfə büyükdür və bu qaranlıq ləkələrin yaranması Güneş maksimumunun sürətlə yaxınlaşdığını göstərir. Alimler xəbərdarlıq edirlər ki, bu ləkələr yerə doğru şiddətli enerji dalğaları yayaraq geomagnet qasırğalarına səbəb olacaq. Ona görə də bugündən etibarən yaxın 14 gün meteo həssas insanlar üçün çətin keçəcək. Məsələ ilə bağlı bizim mediaya danışan həkim Rasif Bağrov bugün bəzi insanların səhətlərinə qarşı çox diqqətli olmalarını vacib hesab edir. Belə günlərdə müəyyən kroniki xəstəlik keçirmiş cavan adamlarda da baş ağrıları müşahidə olunur. Belə hava əsasən 50 yaşdan yuxarı insanların səhətinə mənfi təsir göstərir.